Ukrayna ordusunun tərkibində vuruşan xarici legionun Lugansk vilayətinin Severodonetsk şəhəri uğrunda döyüş görüntüləri yayılıb. Kanadadan olan legion üzvü tərəfindən çəkilən görüntülər Telegram kanallarında yayılıb. Kadrlarda legion üzvlərinin işğalçıları atəşə tutması və azad etdikləri ərazilərdə yoxlamalar aparması görüntülənir. Həmin görüntüləri təqdim edirik. Dude, that was right behind you. Give me some cover fire over there.